Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı üç tərəfli bəyanatdan bir il ötür. Təbii ki, ilk növbədə müharibəyə son qoyan bəyanatı yalnız atəşkəs sənədi kimi qəbul etmək olmaz. Belə ki, sənədin imzalanmasıyla Ermənistan və Azərbaycan arasındakı müharibə başa çatdı və Ermənistanın baş naziri Nikol Paşinyan məğlubiyyətini qəbul etdi. Bundan sonra isə həmin sənəddə icrası nəzərdə tutulan bəndlərin reallaşdırılması prosesinə başlanıldı. Bəs geridə qalan bir il ərzində üç tərəfli bəyanatın icrası və bu sənəddən doğan fəaliyyətlər planı necə yadda qaldı? Bu bir il ərzində Azərbaycan öz torpaqlarına sahibliyin nə demək olduğunu dünyaya sübut etdi. Torpaqlar minerallardan təmizlənir. Torpaqlar kommunikasiya xətləri bərpa edilir. Azərbaycan işğaldan azad olunan ərzində böyük layihələr həyata keçirdir. Ötən il imzalanan sənəd Azərbaycan ədalətinin, Azərbaycan haqq işinin qəbulu demək idi. Azərbaycan dünyaya kiçik bir ölkənin öz qüvvəsinə söykənərək böyük işlər görməyin mümkünlüyünü sübut etdi. Heç şübhəsiz ki, üç tərəfli bəyanat regionda yeni siyasi reallıq yaratdı. Sənəd bir daha sübut etdi ki, prosesdə qalib dövlət Azərbaycandır və şərtləri yalnız Azərbaycan diktə edir. Həmçinin ermənilər üzərindən Cənubi Qafqazda yeni reallıqlar yaratmaq istəyən erməni havadarlarına Azərbaycanın gücü və qüdrətinin iradəsi bir daha nümayiş etdirildi. Bu razılaşmanın əldə olunması ilə Cənubi Qafqaz yeni bir inkişaf mərhələsinə daxil oldu. Tək Azərbaycan dövləti və Azərbaycan xalqının həyatında deyil, tövbükdə Cənubi Qafqaz xalqlarının və region dövlətlərinin həyatına çox mühüm təsir edəcək proseslərin başlanıcı, proseslərin başlanma nöqtəsi hesab edilə bilər. Mən hesab edirəm ki, həmin bəyanatın imzalanması ilə region artıq əməkdaşlıq və iqtisadi əlaqələrin qurulma, eyni zamanda nəqliyyat xətlərinin keçdiyi böyük bir əraziyə, böyük bir xaba çevriləcəkdir. Hesab edirəm ki, bu bəyanatdan sonra əldə olunmuş kövrək sülh, davamlı əməkdaşlıq və inteqrasiya nəticəsində, eyni zamanda regionda maraqları olan böyük dövlətlərin ədalətli yanaşması nəticəsində, Azərbaycan xalqının və onun liderinin qətiyyətli siyasi iradəsi nəticəsində Cənubi Qafqaz bir barış, bir iqtisadi inkişaf bölgəsinə çevriləcəkdir. Əlbəttə ki, Azərbaycan bundan sonra da qələbələrə və uğurlara doğru addımlayacaq. Regionun ən qüdrətli və yüksək sürətlə inkişaf edən dövlətinə çevriləcək. Digər region dövlətləri də Azərbaycanla əlaqələr nəticəsində bu proseslərin iştirakçısına çevriləcək və bu uğurların iqtisadi və siyasi inkişafın nəticələrindən faydalana biləcəklər.